Avqust ayının 27-sinə şeyimizi. Avqustun o həmin vaxtı nə olmuşdu? Almata sazişi. Almata sazişi mən istərdim o günü, o gecəni mən sizə danışam. Tamaşaçılara aydın olsun ki, o vaxtı nələr baş verib, hansı proseslər gedib və o proseslərin nəticəsi olaraq dördü günə gəlib çıxılıb. 1992-ci ilin avqust ayının 27-si, 28-inə keçən gecə Tofiq Qasımovla Pənah Hüseynov gecə saat 3-ün yarısı idi. Gəldilər mənim yanıma və mənə dedilər ki, Pənah Hüseynov dedi ki, abəy Tofiq Qasımov Almatadan gəlir, orada ermənilərlə ateşkəsə müştərək post yaratmaq haqqında sazişə imza atıb. Bu o zamanlardır ki, bizim, yəni mənim korpusum, deyək Azərbaycanın ikinci korpusu, qısa bir müddətdə, sizə deyim ki, iki ay yarım müddətində Azərbaycanın, yəni Dağlıq Qarabağda, Dağlıq Qarabağın 52%-ni ermənilərdən azad etmiş. Xuralay həbsinizdən çıxandan sonra Xural qəzetinə müsahibənizdə demişsiniz həmin vaxtı ki, siz ateşkəs imzalamasının əleyhinə olmuşsunuz. Bəli, bunlar gəldilər. Mən dedim ki, siz səhv eləyibsiniz, ateşkəsə imza atıbsınız sazişə. Dedilər, gedirik bəyin yanına, getdilər bəyin yanına. Mən Xan kəndinə getməli olan bir halda məni çıxartdılar ki, gedin koridoru bağlayın. Mən də dəhlizi, Laçın dəhlizini. Mən dedim, biz Xan kəndinə getməliyik. Biz ona hazırlaşmışıq. Yəni, həmən vaxtı bir ay yarımından qabaq keçmiş baş nazir Baqratyan öz müsahibəsində bildirib ki, Qarabağ əldən gedirdi, mən zəng elədim, qaydaraq, bizə yardım eləyin, kömək eləyin, yoxsa Dağlıq Qarabağ əldən gedir, Azərbaycanlılar götürəcək o. Летом 1992 года мы уже были в проигрыше. Русские помогли нам победить в войне. В 1992 году Вазген Манукян был министром обороны, Хосров Арутюнян – премьер-министром. Я исполнял обязанности председателя правительства. Мы старались что-то сделать, чтобы победить. Левон Терпетросян был президентом и руководил этими действиями. В итоге, в тот роковой момент нам удалось с помощью Гайдара, который был вице-премьером, и Деники, занимающего пост первого заместителя министра обороны, получить необходимую помощь, и фронт перевернулся с ног на голову. Вы не знали об этом? Пусть кто-то скажет, что я не прав. Если бы не Россия, мы бы потерпели поражение в войне. Məni Xan kəndinə qoymadılar getməyə, məni qaldırdılar ki, gedin, dəhlizi bağlı. Və dəhlizə gedib çatanda da 15 gün ateşkəsə imza atdılar. Yəni, bilirsinizmi, Azərbaycan ordusunu belə süquta uğradan siyasətçilər olub. Bu vaxtki iqtidarın nümayəndələri olub. Rəhbər vəzifədə olanlar edib bunu.